2016-cı ilin 4 günlük aprel müharibəsində qələbəmizdən sonra orduya qarşı qurulan qəsb planı, yaxud onun üçün saxta əsaslar yaradan düşmən hiləsi nəticəsində övladlarını itirən və onlara qarşı işgəncə faktı məhkəmə qərarı ilə təsdiq olunan, lakin dövlətdən üz döndərməyən, buna görə hər cür ehtirama layiq olan anaların qarşısında hərbi strukturlarımız, eləcə də hərbi prokurorluq və məhkəmə orqanları, həm özləri, həm də cəmiyyətdə nüfuzlu insanlar vasitəsilə çıxsaydılar, bu linç kampaniyası belə getməzdi. Gərək mütləq ölkə rəhbəri tapşırıq versin, müavinətləri kəsilən 10 minlərlə insanın, kredit ala bilməyən sahibkarın, yaxud haqsız hökmlə qarşılaşan digər insanların da qarşısına mütləq çıxmaq lazımdır. Müasir kommunikasiya vasitələri tamam yeni idarəçilik tələbləri ortaya qoyur. Bizə kənardan mövzu, gündəlik, siyasət, rəy diktə edənlərin qarşısına yalnız haqla dami kommunikasiya ilə çıxmaq olar. Bəs onda hardadır ənənəvi partiya konfransları, hardadır aktivlərlə açıq, olsun virtual görüşlər, canlı yayımlı müşavirə və iclaslar.